Vəsvəsəyə düşən adam nə etməlidir? Əgər bir insan vəsvəsəyə düşürsə. Vəsvəsəyə düşən adam bu bəladır qardaşlar. Görürsən bəzilərimizdə, bəzi müsəlmanlarda çoxalıb vəsvəsələr. Yəni vəsvəsədən soruşurlar, daim vəsvəsədən canı qurtarmaq üçün nə etmək lazımdır? Ümumiyyətlə necə alimlər deyir, hətta Şeyx Müseyyim Rahimullaha gəlib deyəndə ki, vəsvəsə deyirdi, əbşir, əbşir, əbşir. Yəni müjdəliyirdi. Yəni vəsvəsədəsən. Yəni bir mənada yəni xeyirdir. Nə mənası? Yəni izah edəcəm. Yəni bir o mənada ki, şeytan qardaşlar insanı haramlarla hazırlamaq istəyir. Harama salmaq, günaha. Vəsvəsə salmır onu. Kimi ki harama salır, kimi ki haramla azdırır, asiliyinə qutarır. Görürsünüz, harama düşən insan vəsvəsədə olsun. Onu növ salır ki vəsvəsəyə. Niyə gəlir ki o adama vəsvəsə? O haramdadır onsuz da. O asili eləyir onsuz da. Düşüb haramın içindədir. Oynadır onu haramla. Kimi ki vəsvəsə gəlir, artıq bu deməkdir ki, yani şeytan ona yol tapmayıb. Haramla artıq gəlir ibadətində vəsvəsəyə salır. Bu baxımdan alimlər deyiblər ki, yani onun müjdədir bir növ. Yəni bunu edə bilməyib onun üçün artıq onu şeytan namazda vəsvəsəyə salır. Lakin bəla vəsvəsədən qurtarmaqdır və ya vəsvəsəyə düşməmək üçün nə etmək lazımdır? Kim ki vəsvəsəyə düşür, bir mənalı olaraq qardaşlar o dininin salamat qalması üçün eləyir. Elə deyil. Elə çünki misal üçün dəstəmaz alırsansa, hesab edirsən ki, yol mübəlin, qayıdıb bir də alırsan. Bu öz dininin, namazın səhih olması üçün buna cəhd edir. Yəni istəyir ki, dini salamat qalsın. Vəsvəsəyə düşən insan dininin salamat qalması üçün düşür vəsvəsəyə və vəsvəsənin dalınca gedir. Lakin dininin salamat qalması üçün müsəlman o addımın dalınca getməməlidir. Aydındır? İzah aydın oldu. Yəni əslində isə dininin salamat qalmasını istəyirsə o addımın dalınca getməməlidir. Addımın. Misal üçün, gəlib vəsvəsə ki, elə. Və ya gəlib ki, eləmə, misal üçün. Sən bu addımın dalınca getsən, misal üçün, çıxdın, dəstəmaz alındı. Və ya misal, təharətdən. Yəni, təharətdən niyə qardaşlar çox olur? Çünki təharət olmasa, namazı şərti daxil. Olmasa artıq namaz səhi deyil. Və müsəlman o vəsvəsə düşən insan, şeytan bunu gətirir səni ağlıva, namaz səhi olmadısa, nə gedirsən ki? Qal burada, tam şəkildə, al, sonra gedərsin. Və misal üçün təharətdədir, yunur. Və yunur çıxarından sonra gəlir buna adını fikirlər. Vəsvəsə gəlir şeytanla. Nəsə çıxdı, nəsə ifraz oldu, nəsə istanıb, qayıt bax. Yəni, insanda bu cür hallar olur qardaşlar. Və bu gedir qayıtmağı var, ha. Artıq bir dəfə qayıtmağınla artıq şeytana qapı açdı və sonra vallahi altından çıxmaq olmur. Çox dəhşətli bir şeydir. İllə mən rahimallah. Ona görə kim dininin salamat qalması istəyirsə, bunun dalınca gedməməlidir. Yəni, gedib baxmamalıdır. Görüm, o düzdür yoxsa yox. Aydındır, gedib baxsın ki, hətta valla olub, şeyxlər danışırlar, 6 saat ayaq yolunda qalıb, 6 saat və çıxanda bütün paltar islanıb, su damsın. Elə bir suya girib çıxıb. Və çıxanda şeytan vəsvəsə edir ki, əlbə su dəyməyib. Dəstəmazdan çıxan. Yəni, bütün paltarı istanıb, amma bu hələ də elə bilir ki, əlinə harasında su dəyməyib. Və qayıdırıb yenidən dəstəmaz almaqlar. Yəni, bu vəsvəsədir, vəsvəsə deyil. Bu vəsvəsədir. Bu şeytanın torudur. Ona görə kim dinli salamat qalmasını istəyirsə, qardaşlar, mən nəsət edirəm, üçün övrədə özümə olsun, hər birisə. Allah da istəyirəm ki, o qardaşlar ki, vəsvəsə də imtihanı olub, onlara tezliklə şəfa versin. Birinci növbədə ağlığı gətirir ki, vəsvəsədən dinimin salamat qalmasını istəyirsənsə, addımadmı qardaşlar? Gedmə dalınca. Hətta nə gətirsə sənə, şeytan sənə nə desə də gedmirsən dalınca. Demirin, almamışsan, qoy almamışsan. Gedmirsən arxasınıza. Demir eləmirsən. Demir eləmə. Eləyirsən. Aydındır. Vəsvəsənin dalınca gedmək olmaz qardaşlar. Bir dəfə gedirsən, iki dəfə, üç dəfə sonra Allah qorusun, dəstəmazdan sonra keçir başqa şeylərə. Namaza və namaz qıla bilmirsən. Namaz qılma olmur. Təkbirdə vəsvəsəli var. Yəni, təkbirdə vəsvəsəyə düşən insanlar var. Təkbiri eləyə bilmir.
Eləyir əslində vəsvəsədədir. Və sonra ibadətdə namazdan sonra keçir Allah qorusun. Etiqatda vəsvəsə insanlar. Görürsən, bəzən özü-özünə etiqatda vəsvəsəyə salıb sən. Sən müsəlmansan yoxsa yox. Deyir, yox, bu dəfə müsəlman deyiləm. Çıxır İslamdan, salır özünü. Yəni, artıq fikir, artıq dəstəmaz, namaz, başqa şey əhkəmlarda deyil. Fikir vəsvəsəsidir. Necə olur fikir vəsvəsəsi, qardaşlar? Bir dəfə gedib dalınca, bir dəfə deyib ki, deyilən ki, özü və hə, müsəlman deyiləm. Deyir, yox, mən indi müsəlman deyiləm, inşallah girirəm İslama. Vəsvəsədir. Dedizdirir sənə. Və bir dəfə getdin, qorxursan, bir də müsəlman olmarsan, çıxıb girmək istəyirsən İslama. Var ki, bu cür insanlar, qardaşlar. Var bu cür insanlar. Yəni, səbəb, ilk növbədə ən böyük səbəb budur və ən böyük müalicəsidir bu. Addımın dalınca getməmək. Addımın dalınca getməmək, qardaşlar. Və bu, ən böyük səbəb. Nə gəlir gəlsin, hətta şəkillər gəlsin, etiqatlar gəlsin. Yəni, ən dəhşətlisi etiqatlıdır. Cürbəcür fikirlə Allah qorusun hər birimizi, qardaşlar. Və ona görə həm Allaha dua eləmək lazım, həm ən böyük səbəb özün. Əgər sən narahat olma, bir dənə dəstə namazım səhiy olmaz, namazım səhiy olmaz. Yox, sən dinimi salamat qalması istəmirsən, qardaş. Gedmə arxasınca. Budur, bax, salamatlıq. Budur salamat. Sənin, bu sənə salamat qoyub. Gedməsən, adımın dalında sən ola artıq dini salamatdır sənin. Bir dəfə, iki dəfə gedməsən, sonra şeytan sənə vəsvəsini azdırmayacaq. Yəni, şeytan haçan gəlib sənə, görürüm, haramda azmırsan. Haramda azmır, gəlib sən ibadətə mane olmağa. İbadətdə də, təharətdə mane olsa artıq heç bir ibadəti edə bilməyəcəksən, qardaşlar. Ona görə Allah da hamımızı şeytanın şərindən qorusun. İxlasla.com saytı tərəfindən təqdim olundu.